Kanalı izləyən hər kəsə Allahın salamı olsun. Bu gün mən sizə də ən ləzzətli salatlardan biri olan Caesar salatının necə hazırlandığını reseptini bölüşürəm. 400 qram toyuq sinə ətini nazik-nazik doğrayıram. Ətə qaba yığdıqdan sonra üzərinə bir çay qaşığı duz, bir çay qaşığı pul bibər, bir qədər acı istəyirəm. Bir xörəy qaşığı soyoya sos və bir xörəy qaşığı zeytun yağı əlavə edib qarışdırıb üzərinə örtüb 1 saat kənarda gözlədirəm. 200 qram çürəyi göstərdiyim kimi doğrayıram. çörəyin sobakabına yığıb üzərinə damaq dadına görə ədviyyatlar əlavə edirəm. Bir çay qaşığı pul bibər, bir qədər acı istiot, bir çay qaşığı duz və bir xörəq qaşığı zeytun yağı əlavə edib qarışdırıb öncədən isidilmiş 200 dərəcəlik sobada 10 dəqiqə qızardıram. 400 gram xırda pomidoru 2 hissəyə bölürəm. 4 adet yumurtanın her birini dört hissiyaya bölürüm. 200 qram iceberg çəlməni əlimlə doğrayıram. Salatın sousunu hazırlayıram. 6 xörək qaşığı mayonez Yarım limonun şirəsi və 2 diş sarımsağı süzgəzdən keçirəyib qarışdırıram. Artıq xəmirələr hazırdır. İndi isə əti qızartmaq üçün tavaya 2 çörək qaşığı zeytun yağı əlavə edib tək tərəfinə qızdırıram. qızarmış şərtlərə doğrayıram. Artıq bütün inqrediyentlər hazırdır. Endisi salata hazırlayıram. Üzərinə 20 qram Holland pendirinə sürçəstdən keçirdib əlavə edirəm. Artıq salat hazırdır. Bir sonrakı videolarda görüşənə kimi sağ olun, sağolla qalın. Allahə emanət olun. Allah hər birinizin evinə, süfrəsinə ruzlu, bərəkətli və huzurlu etsin. Amin.